Salam hörmətli tamaşaçılar, Sağlam Yaşa verilişi efirdədir. Yeddi gün 24 saat evdən çıxmadan həkim müayinəsi və analizlər, təcrübəli və dinamik tibb heyəti ilə birlikdə evinizdə laborator analizlər, diagnostik müayinələr, ultrasəs müayinəsi və Doppler, rentgen, eho, kardiografiya, elektrokardiogramma, Holter müayinəsi, fizioterapiya, psixoterapiya və s. Uzun müddət xəstəxana növbələrində gözləməyə vaxtı olmayan və körpəsi olan valideynlər vaxtlarına qənaət etmiş olur. Sağlamlığı sərbəst hərəkətinə manilər törədən pasiyentlər, fiziki məhdudiyyəti olan şəxslər, yaşlı insanlar evdən çıxmadan müayinə oluna bilirlər. Pasiyent ona təyin olmuş ultrasəs müayinəsinin onun üçün rahat və əlverişli olan ev şəraitində keçir. Zəng etmək sizdən, xidmət bizdən. 051-490-04. Bugünkü mövzumuz maraqlı mövzudur. Diabetik ayaqdan danışacağıq. Şəkərli diabetin ağırlaşmasıdır. İlk öncə mən sizə qonaqlarımı təqdim etmək istəyərdim. Avropa, Amerika, Türkiyə Endokrinoloqlar Cəmiyyətinin həqiqi üzvü, həkim endokrinoloq Hidayət Məmmədzadə. Hoş gəlmişsiniz, doktor. Təşəkkür edirəm. İkinci qonağımızı təqdim etmək istəyirəm. Cərrah fiboloq Əskərov İsmail doktor. Hoş gəlmişsiniz, doktor. İlk sualım, qısaca da olsa şəkərli diabet nədir? Ağırlaşmaları nə olur? Təşəkkür edirəm, Ülviyyə xanım. Bu mövzuya toxunduğunuza görə şəkərli diabet dünyada ən çox yayılmış qeyri-infeksion, xroniki bir xəstəlikdir. Şəkər, qan şəkərinin yüksəlməsi ilə gedən bütün mübadilə proseslərinin pozulmasına səbəb olacaq və ciddi fəsadlarla qarşımıza çıxacaq təbabətin bəlkə də ən mərkəzi bir mövzusu sayılmaqdadır. Şəkərli diabetin ağırlaşmaları çoxdur. Daha çox bizim praktikada rast gəldiyimiz xroniki ağırlaşmalar. Bunların içərisində də bizim daha çox qarşımıza çıxan və çox ciddi fəsadlara, şikəstliyə, əlilliyə, erkən ölümlərə yol açacaq şəkərli diabetdə rast gəldiyimiz diabetik ayaq sindromudur. Təbii ki, şəkərli diabetdə xəstəxana yatışların ən çox səbəbi təlimlə qarşısı alına bilən, bəlkə tək bir xəstəlik olan şəkərli diabetdə olacaq bu diabetik ayaqda nə qədər danışsaq yeri var. Bu, çox böyük bir ölkə ölkələr üçün maliyyə yüküdür. Xəstə cəmiyyət üçün çox böyük bir yüktür. Ona görə bu xəstəlik haqqında danışmağımız, bu xəstəliyi gündəmə gətirməyimiz üçün sizə çox təşəkkür edirəm. Diabetik ayaq haqqında, doktor, sizdən də fikirlərinizi alaq. Diabetik ayaq, ümumiyyətlə, diabetin fəsadları, genişliyi barədə qısa da olsa Hidayət doktor məlumat verdi. Diabetik ayaq niyə önəmlidir və diabetik ayaq nədir məsələsi? Diabetik ayaq uzun müddət diabeti olan pasiyentlərdə arteriyaların və sinirlərin zədlənməsi nəticəsində toxumalarda infeksiyalaşma, yaranın əmələ gəlməsi, destruksiyasını, başqa sözlə desək, çürüməsini ifadə edir. Diabetik ayaq problemləri dedikdə insanlarımız adətən trofik xoraları, xronik yaraları nəzərdə tutur. Çünki əksər hallarda insanlar ümumiyyətlə trofiki bir xoradan bəhs etdiyimiz zaman sırf diabetik bir patologiya altında yatan bir diabetik xəstəlik axtarırlar. Lakin diabetik ayaq problemləri təkcə xronik yaralardan ibarət deyil, həm də ayağın kəskin infeksiyaları dediyimiz flegmona, absesin, yəni irin toplusunun əmələ gəlməsi və diabetik osteoartropatiya deyilən şarko ayaq olan bir patologiyanı da ifadə edir. Diabetik ayaq niyə vacibdir və əslində bu veriliş daxil dünyada beynəlxalq konferanslar və s. Niyə diabetik ayaq vacibdir? Çünki bir qısa statistikasına baxsaq, diabetik, ümumiyyətlə şəkərli diabet populyasiyanın təxminən bir 10%-ə yaxını əhatə edir. Ölkəmiz adına götürsək, əgər biz köklü şəkildə araşdırsaq, 1 milyon yaxın insan deməkdir və bu xəstələrin təxminən 20%-i ömrün hər hansı bir çağında diabetik ayaq problemi ilə rastlaşır və bu xəstələr də, daha doğrusu diabetik ayaq xəstələrdə ən çox ayaq amputasiyalarının başlıca səbəbidir. Yəni, biz ətrafımıza bir baxsaq, nə qədər insanda amputasiya məruz qalıb və bunların içində ən çox üstünlük təşkil edən kimlərdir, hansı xəstəlik olanlardır? Əlbəttə ki, diabetik ayaq problemləridir. Ona görə də diabetik ayaq məsələsi bu qədər gündəmdədir və bu qədər vacibdir.
Risk qrupları nədir ilayət toxunuların? Şəkərli diabet danışdığımız haqqında bəhs etdiyimiz diabet ayaq üçün müəyyən risk qrupları vardır. Bunlardan ən birincisi kontrolsuz qan şəkəri olan insanlardır. Hər bir şəkərli diabet xəstəsinə biz potensial diabetik ayaq sindromu xəstəsi kimi baxmağımız lazımdır. Xəstənin qan şəkəri qaydasında deyilsə, yəni xəstə müalicələrə doğru düzgün qaydasında getmirsə, bu insanlar üçün bu risk bir qədər yüksəlmiş olur. Bunun üzərinə ayaq deformasiyaları olan insanlar, ayaq baxışı, ayaq qulluğunu qaydasını vaxtı-vaxtında etməyən insanlar, yəni burada ayaqqabı seçimi olsun, corab seçimi olsun, ayağa baxış olsun, ayağa gigiyenik qulluq olsun, dırnaqlara qulluq olsun və s. Bu qaydalara əmr etməyən insanlar da diabet ayaq sindromu üçün bir risk vardır. Siqaret çəkən insanlar, qanda xolesterin göstəriciləri yüksək olan, ayaq damarlarında müəyyən anatomik problemləri olan insanlar təbii ki risk qrupunu bir qədər artıracaqdır. Bundan başqa bir də bu diabetik xəstələrdə ən böyük risk qrupuna daxil olan diabetik neyropatiya dediyimiz ağırlaşması olan insanlardır. Hər bir diabetik neyropatiyası olan insan şəkərli diabet sindromunun diabetik ayaq sindromuna bir qədər daha yaxındır. Çünki bu olan insanlarda hissi və hərəkət sinirlərində bir problem olur. Yəni düşünün ki, xəstənin ayaqqabısında xırda bir yad cisim olar, xəstə onu hiss etmir. Xəstə ayağına deyə bir qızdırıcı qoyar, onu hiss etməz. Bunlarda hissiyyat pozunluqları olduğu üçün onlar ayaqlarının olan yaranın ağrı hissi olmadığı üçün əslində qalsa ağrı bir müdafiə reaksiyasıdır. Və onlar xəbərləri olmur. Gözlə görünən ciddi bir yara olursa, o zaman xəstə fərqinə varır. Çünki ayaqlar əllər kimi deyil. Xəstə yəni ki, ayağını soyundurmasaq, əgər baxmasaq biz həkim olaraq, yaxud da xəstə ayağına baxış etməsə, özü və ətrafı tərəfindən fərq edilməz. Ona görə diabetik neyropatiyası olan insanlar, bu da hansı ki, şəkərli diabetin fəsadlarından, xroniki ağırlaşmalarından biridir, bu insanlarda risklər daha yüksək olur. Mən yenə altını cizərək qeyd etmək istəyirəm, siqaret çəkən insanlar burada xüsusilə vurğulanmalıdır. Çünki damar sinir zədələnməsini artıracaq çox böyük bir risk faktorudur. Siqaret çəkməsi olan insanların isə şəkərli diabet riski və ayaq amputasiya riski daha yüksək olur. Bilirsiniz, yəni düşünün ki, 50% halda non-travmatik amputasiyalar şəkərli diabet xəstələrinin payına düşür. Xəstəxanada da ən çox yatış səbəbidir. Ümumi populyasiya şəkərli diabet İsmail doktorun qeyd etdiyi kimi çox artır populyasiyada və bu populyasiyanın içərisində diabetik ayaq sindromu olan xəstələrin sayı da artır. Çünki təxminən 12-20% hallarda hər bir şəkərli diabet xəstəsinin diabetik ayaqla bağlı hər hansı bu və ya digər dərəcədə bir problemi vardır. Bu diabet artdığı üçün bu risk də artır və bu xəstələr üçün təbii ki bir ciddi bir proqnostik statistik rəqəmlərə səbəb olur. Diabetik ayağın şikayətləri doktor. Hansı şikayətlərlə gəlir? Diabetik ayaqla problemləri olan xəstələrdə şikayətlər əslində bir növ onların etioloji səbəbindən asılı olaraq dəyişə bilir. Hidayət doktorun qeyd elədiyi kimi bunlarda neyropatiya dediyimiz neyropatik forma, damarların tıxanılması, angiopatiya dediyimiz işemik forma və bir də bunların bircə kombinasiyası olan neuroişemik forma vardır. Diabetik ayaqla müraciət edən pasiyentlərin elə ən əsas şikayəti onların şikayətsizliyidir. Yəni, onların şikayətinin olmamasıdır. Səbəb doktorun dediyi kimi neyropatiya sinirlərinin zədələnməsidir. Əlbəttə ki, bir diabetə tutulan pasiyentdə bu 5 günün, 10 günün içərisində baş vermir. Biraz öncə qeyd olunduğu kimi bu xronik bir ağırlaşmadır. 10 il və 10 üzərində olan diabetik stajı olan xəstələrdə tədricən ayaqlarda o gizilti, uyuşma və bunun zamanla isə bu hissiyatsızlıq və ağrı hissinin artması ilə, daha doğrusu ağrı hissinin olmaması ilə nəticələnir. Əgər bir qisim xəstələrdə isə bu ağrı hissinin daha çox olması, hansı ki, arteriyaların tıxanması fonunda özünü göstərir. Ümumiyyətlə, diabetik xəstələrin arterial tıxanıqlığı olan insanlarda, ayaqlarda əgər soyuqluq, uyuşma hissi kimi narahatçılıqlar varsa, diabetik xəstələrdə məhz sinir zədələnməsinə görə bu hissiyatın, bu narahatçılıqların daha doğrusu təzahürü daha gec baş verir. Nəticədə bu xəstələrin daha gec müraciətinə səbəb olur. Ayaqlarda nə müşahidə olunur? Döyənəklərin əmələ gəlməsi üçün, çünki ən çox hissiyatsızlıq fonunda ayaqqabı sıxdı, ayaqda bir deformasiya oldu və ya uzun müddət hansısa bir ayaqqabını geyindi, dar ayaqqabı və ayağı hər dəfə əzdi, döyünə əmələ gəldi. Xəstələr bunu bilməz. Və xəstələr müraciət etdiyi zaman artıq bu deformasiyalarına, xüsusən də bunların pəncələrində barmaqlarda əyilmə, pəncə şəkildə barmaqların olması, dırnaqlarda kələ kötürlüyün olması, dərinin quruluğunun yaranması kimi şikayətlər olur ki və təəssüf olsun ki, bir qisim hallarda isə xəstələr tam təsadüfü olaraq diabet olduğunu aşkarlar. Yəni, xəstənin gəlir ayağında böyük bir irini proses vardır. Xəstə bu vaxta qədər diabet olduğunu aşkarlanmayıbdır. Yəni, diabetik xəstənin şikayəti çox geniş bir miqyasdadır. Dəyət doktor, diabetik ayaqda doğru bilinən yanlışlar.
xeyli yanlışlıklar vardır və bunlara danışmamızın həqiqətən əhəmiyyəti var düşünürəm. İlk öncə xəstə doktorun söylədiyi kimi ayağına qulluq etmirsə, baxmırsa, təbii ki bu şikayətlər olacaqdır xəstədə və xəstə ayağını gördü, yaranı gördükdən sonra həkimə gec müraciət edir. Ən çox bir qorxusu var ki, getsin bir ayağımı kəsərlər. Xəstə yəni vaxt itirir, zaman itirir. Getdiyində həqiqətən onun qorxduğu şeylər başına gəlir. Ona görə xırda bir fikirləşməyin ki, xırda bir sıyrıntıdır, kiçikdir yara, yaxud o qədər məni incitmir. Bunun aslı olmayaraq, hər hansı bir ayağınızda gördüyünüz bir anomal dəyişiklik varsa, bu yara ola bilər, sıyrıntı ola bilər, döyənək ola bilər, hansısa bir fikirləşdiyiniz mazol dediyimiz hansı ki qabarıqlar ola bilər. Dəri problemləri adətən diabetik xəstələrdə quru dəri, ayaqda, dırnaqlarda müəyyən problemlər onsuz da olur. Gördüyünüz hansısa bir anomallığıyla əlaqədar mütləq şəkildə həkimə mütləq ya endokrinoloqunuza ya cərrahınıza getməyiniz lazımdır. Yəni düşünməyin ki, getsəm ayağımı kəsərlər. Bu yanlış bir düşüncədir. Bundan başqa xəstənin əgər həkim deyir, gedir, həkim baxır, yoxlayır, hansısa bir müalicə təyin edir, yaxud lap barmağın deyək amputasiyasını məsləhət görür və s. Bunlar məsləhətləşmək üçün adətən həkimdən zaman istəyirlər və müəyyən bir möcüzə axtarırlar. Yəni bunun da işə, dövriyə, ara həkimləri, ümid tacirləri girərək bu xəstələrin müalicəsi üçün zaman itirilir növcədə. Bəli. Xəstədə bilmək lazım ki, diabetik ayaq sindromunda iqloterapiyadır, refleksoterapiyadır, nə bilim, başqa tibdə elmi əsası olmayan, fundamental elmdə olmayan, otlarla bitki terapiyası, nə bilim, vakum terapiyası olsun, zəli müalicəsi olsun, bunların heç birinin elmi əsası və yeri yoxdur, əksinə ziyanlıdır. Yəni, doğru bilinən yanlışlıqlardan bəli verməyəcəkdir, bunu əhalimiz nəzərə almalıdır. Bu iş üzrə hətta diabetik ayaq problemi olan insan da hər cərraha gedə bilməz. Bunun xüsusi bu işlə təlimlənmiş, bu işi, yenə deyim, haqqı ilə eğitimini almış, təhsilini almış, bu bir komanda işidir. Xüsusi ayaq mərkəzlərə getməyini çox tövsiyə edirik. Çünki orada xəstənin tam mərkəz diabetik ayaq üzrə qurulduğu üçün, artıq o xəstənin orada müayinəsi üçün lazım olacaq hər bir şeylər olduğu üçün xəstənin mütləq şəkildə hər cərraha deyil, diabetik ayaq mərkəzi getməyi məsləhətdir. Yəni xəstələr vaxt itirir, bəzən deyəcəyim, ara müalicələrə vaxt itirir, məlhəm çəkir, bəzən telefon həkimindən maz istəyir, məlhəm istəyir. Bunlar doğru bilinən yanlışlıqlardır. Zəli qoydurur, hətta hansı ki olmaz, çünki ayağın qidalanması çox zəifdir. Orada olan zəli təsirin hər hansı olan bir deyə, yara daha da yaranın genişlənməsinə və daha böyük faciələrə səbəb ola bilər. Yəni diabetik ayaq eğitimlə, təlimlə qarşısı alına bilən tək bir xəstəlikdir. Şəkərli diabet pəncəsi bu yara heç vaxt xətaları əhv etmir. Təbii ki, bu xəstəlik zamanında aşkara çıxırsa, bu xəstənin həyatı qurtulmuş olur. Çünki bilirsinizmi, bir ayağa kəsilən xəstə şok olur. Psixoloji bir sarsıntı keçirir. Bəzən bir xəstənin ayağının, belə deyim, xırda bir deyək, barmaqların deyək, amputasiyası xəstənin həyatını itirilməkdən qorumuş olur. Bu insan əlil olur, yəni arabiyə düşür, düzdür, sonraki illərdə bunun reabilitasiyası üçün müəyyən zaman sərf etmək olur, bu insanın həyatı qurtulmuş olur. Amma el etmək olur, bu heç olmasın. Biz həkim olaraq da qarşımıza gələn hər bir xəstənin ayağını soyundurmağımız, baxmağımız, bəzən xəstədən soruşmasa xəstə onu demir, yəni xəstə bəzən fərqində olmur. Mütləq burada həkimlərin üzərinə müəyyən qədər yük düşür ki, bir zaman ayırmalıyıq xəstəmizə və ona ayaq şikayətlərə. Mən hər bir xəstədən misal üçün soruşuram. İmkan daxilində xəstələrə vaxtım olduğu qədər hər zaman onun ayaqlarını, corablarını soyundurub baxmağı, yəni əgər şikayətləri varsa, hətta olmasa da bunu baxmaq lazımdır. Və xəstə öyrədirik ki, xəstə bunu evdə hər gün etsin. Hər gün, yəni həftədə bir dəfə deyil, hər gün xəstə ən azı yatmamışdan qabaq, yaxud yuxudan durduqdan sonra bir ayağını müayinə etməlidir, baxmalıdır, anamalıdır. Varmı, yoxmu? Yəni, zaman etkisinin qarşısını almağı bizim burada ən böyük hədəfimiz olmalıdır və xəstələrə doğru bilinən yanlışlıqlarını çəkindirməmiz lazımdır, düşünürəm. Bəlkə İsmail doktoruna əlavələr ola bilər. Diabetik ayaq üçün xəstələrin ən böyük yanlışlıqlarından biri bu yaranın başlandığı zaman, bayaq sizin dediyiniz kimi, həkimə gedərəm və ayağım amputasiya olar kimi yanaşmasıdır. Və ya ümumiyyətlə, diabetik ayağa irinli bir proses varsa, məhz şəkərli diabet olduğu üçün buna bıçaq vurmaq bir qorxusu vardır. Çünki insanların ən çox narahat olduğu məqam odur, şəkərli diabetli xəstəyə bıçaq vurmaq olmaz. Əslində, əgər iki xəstə qrupu götürsək, məsələn, biz həm də bu varikoz damar xəstəliyi ilə məşğul tutalım ki, bir xəstə qrupu götürək, bunda həm varikozu var, diabeti var, digərində isə yalnız varikoz xəstəliyi var. Kimdə problem daha öncül aradan qaldırılmalıdır, kimə daha erkən yanaşmalıdır? Əlbəttə ki, diabeti olan varikoz xəstəsinə. Yəni, əgər istər planlı cəhətdən, istərsə də təcili bir cərrahi müdaxilə olduğu məqam varsa, diabetik xəstələrdə bunun daha erkən vaxtda olunması vacibdir. Əlbəttə ki, erkən vaxtda yedikdə bu demək deyir ki, xəstənin ayağında bir, məsələn, barmağında irinli proses var, dərhal yuxarıdan amputasiya olunmalıdır və s. Yəni, bu da yanlış bir yanaşmadır. Ümumiyyətlə, xəstələrin müasir
müalicə metodları ilə təxminən statistik olaraq 50-80% civarında yaraların sağalması mümkündür. Yəni burada diabetik ayaq yaralarından söhbət gedir. Və xəstələri ən çox narahat edən məqamlardan biri yaraların təkrarlanmasıdır. Əlbəttə ki, necə ki bir insanın hansısa bir əlində bir yer kəsilər, bu o demək deyir ki, bu sağaldıqdan sonra təkrar kəsilə bilməz. Təkrar yenə kəsilə bilər. 10 dəfə də olsa 10 dəfə də kəsiləcək. Eyni problem ayaq yarası üçün də aiddir. Yəni bir ayaqda yara əmələ gəldisə, bu sağaldısa təkrar yarana bilər mi? Təkrar yarana bilər. Amma bu bizə haqq vermir ki, bir cərrah olaraq təkrar yarana bilər ehtimalı ilə biz xəstəni birbaşa daha yuxarı səviyyədə amputasiya edək. Bu xəstələr üçün ikinci bir qorxulu məqam odur ki, proses həddindən artıq ildırım sürəti ilə gedir. Əlbəttə ki, diabetik ayaq problemləri çox kəskin sürətlə getdiyi bir məqamlar olur, hansı ki, qazlı qanqren dediyimiz bir problem. Amma əgər orada damar tıxanıqlığı fonunda varsa, burada bir gözləmək prizması da vardır. Xüsusən də damar açıldıqdan sonra. Protokol tələbi biz əksər hallarda damar açıldıqdan sonra bu yaralara 2-4 həftə müddətində müdaxilə etmirik. Demarkasiya dediyimiz sərhəd zonanın əmələ gəlməsini gözləyirik. Və ona görə də bəzən xəstələr bu gözlədiyimiz məqamda bir mift olaraq doktor bu sürətlə qalxar. Yəni daha qısa bir zamanda sanki həkimi bir növ təhrik edirlər ki, daha qısa bir zamanda müdaxilə etsin. Bu yanlış bir məqamlardan biridir. Digər bir məsələ insanların qorxduğu xüsusən də bu qan dövranı pis olan ayaqlar adına aiddir bu. Ki budana-budana gedir, nə bilim, kəsilə-kəsilə gedir bir kimi yanaşması. Burada bir daha deyirəm, başlıca səbəb qan dövranı pis olan ayaqlardır və qan dövranı bərpa olunduqdan sonra müasir bugün Azərbaycanda istər stentlə, istər balonla, istər açıq üsulla, yəni bypass əməliyyatına, müxtəlif yollarla, yəni damar açmaq məsələ mümkündür. Sadəcə xəstələrin bunu bilməsi vacibdir. Damarı açacaq dərman, tablet, maz yoxdur. Bu, ən vacib məqamlardan biridir. Çünki bir çox hallarda pasiyentlər möcüzəli bir məlhəm iksiri axtarışındadırlar. Hələ bayaq Hidayət doktorun dediyi kimi zəli filan vermək və bunun fonda sanki dırnaq arasında qan dövranı yaxşılaşdırmaq məqsədi də məhz bu amillərdir. Bilirsiniz, İsmail doktor, biz həkim olaraq xəstələrimizə kömək etmək istəyirik və əhali elə düşünməsin ki, hər həkimə gedəndə biz çalışırıq ayağı kəsək. Bu, təbii ki, ən sona saxlanılan həyat xəstənin həyatını qurtarmaq üçün olacaq bir addımdır. Təbii biz həkim olaraq, ümumiyyətlə, diabetik xəstə sindromu insani duyğulara empatiya edərək, insani duyğuların, belə deyim, xəstəni, özümüzü xəstənin yerinə qoyaraq aparılan bir, ona psixoloji dəstək olaraq aparılan bir yanaşmadır. Biz düşünün ki, dünyada hər ayağı kəsilən insan 70% halda şəkərli diabetin payına düşür. Şəkərli diabet özü həyat üçün yaşamaq üçün çox böyük bir risk faktorudur və şəkərli diabet olan xəstələrdə ayaqda yarılan yaraların sağalmaması çox böyük ki, xəstə üçün bir psixoloji problem yaradacağı üçün biz hər zaman bu xəstəyə dəstək, doktor dediyi müalicə üsullarını sınayaraq, edərək ən sonda edəcəyimiz bir müalicə metodu. Yəni, təbii ki, hər xəstəni çalışmırıq ki, amputasiya olsun, xəstənin canı qurtarsın. Biz bu düşüncədən tamamilə uzaqıq. Yəni, xəstə əmə gecikirsə, o zaman zamanı bərpa etmək mümkün olmur. Yəni, bu baxımdan doktorun dedikləri çox doğru bir şeydir. Və bir də o dediyiniz o ayaqda o budamaq məsələsi, xüsusən o pəncə deformasiyası olan insanlar ki, var. Deyə xəstənin diabeti də var, yaslı pəncəliyi var. Ayağında barmaqların hansısa bir anomaliyalar var. Bu insanlar xüsusən diqqətli olmaqları lazımdır. Çünki bunlarda olan pəncə deformasiyaları diabetik ayaq sindromu üçün, ayaq amputasiyaları üçün daha böyük risk yaratmaqdadır. Bu dediyiniz məqam həm də nəyə əsas gətirir? Bir çox hallarda insanlar yaraların sağalmamasının başlıca səbəbini qan dövranı pisləşməsində axtarırlar və sanki bütün problemin və müalicənin də əsas etapını yalnız qan dövrana doğru yönəltmək istəyirlər. Əslində isə diabetik yaraların əsas sağalmamasının səbəbi neuropatiya dediyimiz sinirlərin zədlənməsi və xəstənin yaranı hiss etmədən yaranın baskıya məruz qalmasıdır. Statistik olaraq təxminən 15-20% xəstədə ciddi damar tıxanıqlığı var. Əksər hallarda isə yarada sağalmamasında başlıca səbəb neuropatiya dediyimiz hissiyatsızlığın olmasıdır. Və bir də ən vacib məqamlardan birini vurgulamaq istəyirəm ki, xəstələrin ən çox yanlışlıq elədiyi bir məqam ki, diabetik ayağın əməliyyatları təkrarlanmamasın deyə bir növ həkimin əslində bir növ sövq edirlər bu məsələyə ki, daha yuxarıdan amputasiyaya geçsin. Baxın, dünyada bir tədqiqat deyir ki, dizüstü amputasiya, yəni bud səviyyəsində olan amputasiyaya göstəriş olan bir məqam var. Hansı ki, baldırdan amputasiyaya əks göstəriş olan hallar. Yəni, əgər xəstənin ayağını yuxarı səviyyədə bir amputasiya edilirsə, burada baldırdan amputasiya mümkün olmayan halda dizüstü amputasiya seçilməlidir. Bu hansı haldır? Baldır səviyyəsində adətən irinli, ciddi irinli bir infeksiyon proses olduqda və ya
ciddi damar tıxanıqlığı var baldır səviyyəsində və ya belə deyək, xəstə çox yaşlı bir xəstədir, bunun bir növ hərəkət qabiliyyəti yoxdur və onun insan artıq perspekt olaraq bunun gəzəcəyi düşünülmür. Əlbəttə ki, burada baldır deyil də dizüstü amputasiya olmaq. Qalan bütün hallarda əgər yuxarı səviyyədə amputasiya ehtiyacı varsa, baldır amputasiyasının olunması, yəni daha doğru desək, amputasiyanı qaçmağa çalışsaq da, maksimum xəstənin hərəkətliyini təmin etmək, maksimum orqanı saxlamağa çalışmağımız lazımdır. Gün 24 saat evdən çıxmadan həkim müayinəsi və analizlər təcrübəli və dinamik tibb heyəti ilə birlikdə evinizdə laborator analizlər, diaqnostik müayinələr, ultrasəs müayinəsi və Doppler, rentgen, eho, kardioqrafiya, elektrokardioqramma, Holter müayinəsi, fizioterapiya, psixoterapiya və s. Uzun müddət xəstəxana növbələrində gözləməyə vaxtı olmayan və körpəsi olan valideynlər vaxtlarına qənaət etmiş olur. Sağlamlığı sərbəst hərəkətinə manilər törədən pasientlər, fiziki məhdudiyyəti olan şəxslər, yaşlı insanlar evdən çıxmadan müayinə oluna bilirlər. Pasient ona təyin olmuş ultrasəs müayinəsinin onun üçün rahat və əlverişli olan ev şəraitində keçir. Zəng etmək sizdən, xidmət bizdən. 051-490-04. Hidayət doktor, diabetik ayağın profilaktikasında nə məsləhətdir? Bəli, ən vacib məsələ də məhz budur. Çünki diabetik ayaq təlimlə, eğitimlə qarşısına alına bilən şəkərli diabetin tək ağırlaşmasıdır. Yəni, şəkərli diabetdə olacaq diabetik ayaq sindromu qədər xəstənin təlimlə qarşısını ala biləcəyimiz ikinci bir xəstəlik yoxdur. Vaxtında gecikmədən həkimə gəlmək bu xəstəlikdən qurtulmağa yeganə şərti və şansıdır. Bu baxımdan biz həkim olaraq üzərimizə düşən məsələ hər diabet xəstəsində heç bir ayağından deyə bir şikayəti də yoxdur. Biz bu xəstəyə diabetik ayağın qorunma yolları və profilaktikasını öncədən deməliyik. Çünki həkim olaraq bilirik ki, şəkərli diabet və xüsusilə neyropatiyası olan xəstə gələcək üçün major ayaq amputasiyasına məruz qalacaq diabetik ayaq sindromuna bir namizəd xəstə. Bunun ilk öncə profilaktik ən ana xətti xəstənin ayağına qulluq qaydalarını bilməkdir. Biz buna diabet təlim deyirik. Diabetik ayaq təlimində biz xəstələrimə verdiyimiz istər fərdi, istər toplum şəklində verdiyimiz eğitimlərdə, təlimlərdə ən başda gələn məsələlərdən biridir. Xəstənin mütləq şəkildə ayağına qulluq qaydalarını bilməlidir. Xəstə hər gün, yəni bunu yenə də təkrar edirəm, hər gün, yəni nə zaman vaxtı olursa, yəni axşam yuxudan öncə, səhər yerindən duran kimi, ya gün orta saatlarında xəstə ayağını müayinə etməlidir. Dırnaqlarını düz uzun tutmalıdır. Sıxıcı, boğucu coraplar geyinməlidir. Xüsusilə məsləhət ki, ağ, yəni açıq rəngdə, yəni qara rəngdə coraplarda bəzən görünmür, deyək, qan ləkəsi, yaxud da hansısa bir, deyək, nəmlənmə, yara varsa onun, deyək, möhtəviyyatı, çirklənmə, bunun fərqinə varmaya bilər. Bunun dediklərimizin hamısının əhəmiyyəti var. Açıq rəngdə pambıq coraplar, tər hopduran coraplar geyinmək lazımdır. Xəstə dırnağını düz uzun tutmalıdır. Kəsərkən iti alətlərdən çox da meyilli olunmalıdır. Yəni nə mənada dırnaq ətini çox dırnaqları zədələməmək lazımdır. Çünki xəstə özü, deyək, dırnağı kəsər etdi bir yaranı özü sürün şəkildə yarada bilər. Ayağını hər gün ilıq su ilə yumşaq deyək, şəkildə yumalıdır, barmaq araların qurulamalıdır. Çünki barmaq araların nəm qalırsa, orada göbələk infeksiyasından baş qaldırmaq üçün mümkün şərait yaranmış olur. Bu çox önəmlidir. Xəstə heç vaxt yalın ayaqqabıya, ayaqqabını yalın ayaqla geyinməməlidir. Mütləq evdə tərlikdən, şapşapdan ya həyatda qalın dabanlı ayaqqabını istifadə etməlidir. Corab geyinməklə daha doğrusu olardı yəni. Bəli, corab geyinsə daha yaxşı olardı. Yəni yalın ayaqla xəstə gəzib dolaşmalıdır və təzə aldığı ayaqqabını deyək, yaxşı olar ki, deməli mütləq corabla geyinsin. Qadınlarda xüsusən ayaqqabının dabanı 3 sm hündür olmalıdır. Ayaqqabı geniş ölçüdə olmalıdır. Bir ölçüsü böyük olmalıdır. Qayış, rezin ayaqqabı olmalıdır. Yəni dəri ayaqqabıları daha çox üstünə verilməlidir. Bu çox vacibdir. Yəni təzə aldığı ayaqqabı ilə 2 saatdan çox ayağında saxlamamalıdır. Hətta ayaqqabı almağa gedərkən belə bir mütəxəssislərdə belə bir fikir var ki, bunu axşam saatları ayaq şişir deyə, bunu daha çox yaxşı olar ki, ayaqqabı seçimi gündüz saatlara olsun, axşam saatlara saxlanılması çox önəmlidir. Nəqliyyatda gedərkən ayağa rahatlıq verilməlidir xüsusən. Sıxıcı, boğucu, xüsusən qadınlar boğucu coraplardan istifadə etməlidir. Hətta bunun yuxarı hissəsi bəzən inkişaf etmiş ölkələrdə xüsusi diabetik xəstələr üçün xüsusi coraplar satılır. Yəni xüsusi tikiş
geniş, geniş baldır hissedən, çox sıxmayan, boğmayan coraplar istifadə olunmalıdır. Bir də ayaqqabılarla əlaqədar bir məsləhətim var ki, hər zaman bir vərdiş halını almalıdır diabetli xəstələrimiz xüsusilə. Ayaqqabını geyinməmişsən, bu içini bir sirkələməlidir, içini çırpmalıdır. Bunun içərisində hansısa bir yad cisim ola bilər, bəli, metal qırıntısı ola bilər, xəstə onun fərqinə varmaya bilər, hiss etməyə bilər, ayağını vurmağı hiss etməyə bilər. Buna çox diqqət etməlidir. Bundan başqa xəstə ayaqlarını deyək isidiciyə, peçə, ütü ilə deyək qızdırıcılara yaxın qoymamalıdır. Çünki xəstə ayağı qızdırıcıya ya ütü ilə yandıran xəstədən bundan xəbər olmaz. Çünki bunlara hissiyyat pozunluqları olur. Bu çox önəmli bir məsələdir. Ayaq baxışı, ayağa qulluq qaydaları hər gün vaxtı vaxtında olunarsa, bu xəstə demək olar ki, heç vaxt diabetik pəncə sindromu ilə qarşı-qarşıya gəlməz. Yəni önəmli məsələlərdən biri siqaretin tərk edilməsi. Bu dünyada qarşısına alına biləcək ən böyük deyək, ölüm səbəbidir. Xüsusən diabetli olan insan siqaret çəkməlidir, heç siqaret çəkməlidir əslində qalsa. Diabetik ayaq olan insanı isə xüsusilə bundan bir çəkindirməyə çalışmalıyıq. Artıq çəkinin olmağı da şəkərli diabet xəstələri üçün diabetik pəncə sindromu yaranması üçün böyük bir yükdür. Bu da həm diabetin ümumi müalicəsi üçün, həm diabetik ayağın profilaktikası üçün önəmli məsləhətlərimizdən biri olaraq başda gələcəkdir bu. Xəstələr mütləq şəkildə qan şəkərini ölçmələri, təqibləri, vaxtı-vaxtında kontrola gəlməyi, yəni qan şəkərinin qaydasında olmağı da xəstənin müəyyən qədər diabetik ayaq sindromuna uzaqlaşdırır. Diabeti olmayan insan kimi həyatını davam etməyə səbəb olur. Xəstələr düşünün ki, ayağında yara var, amma xəstənin 3 aylıq şəkər dediyimiz qlik hemoqlobini 11-12. Bu civarda xəstənin yarasının pisləşməsi, yarasının sağalması da ləngiyir və daha çətin sağalır bu xəstələr. Yəni qan şəkərinin kontrolda olmaq da bu xəstələr üçün vacib tövsiyələrimizdən biridir. Daha sonra bu xəstələrdə söylədiyimiz kimi ayaqqabı, corab seçimində diqqətli olmalarından başqa, ayağına qulluq etməkdən başqa, dırnaqlara qəbul etməkdən başqa, yenə də hər zaman ayaq istidirmi, soyuqdurmu, hansısa bir şikayətləri oldumu, ayaqda hansısa bir döyənək oldumu, mütləq şəkildə həkimə müraciət etməlidirlər. Bu gün insanların ayaqları dərisi quru olur, çatlayır, deyib, hətta coraba ilişir, paltara ilişir. Bu baxımdan mütləq nəmləndirici krem çəkməlidirlər. Yəni hər gün ayağına nəmləndirici krem çəkilir, ayaq yumşaq qalmalıdır, yəni quru, orada tilişkələr, çatlar olmasın. Bunlar çox önəmli şikayətlər. Əgər bunu xəstə edərsə, bu xəstənin həyatı qurtulur. Çünki ayağı qorumaq o qədər vacib ki, hətta Leonardo da Vinci'nin bir sözü var, insanlığın və incəsənətin ən böyük sənət əsəridir bizim ayaqlarımız. Bəlkə də bu, belə deyim də, bizə yaradanın bəxş etdiyi ən böyük bir nemətdir ki, biz çəkimizdən asılı olmayaraq incə sümüklərin üzərində gəzirik, qaçırıq, hərəkət edirik. Həqiqətən ayaqlar bizim üçün çox nemətdir, bunun zamanında qorumaq qədrini bilmək lazımdır. Qorumaqla bağlı Hidayət doktorun sadalaqlarını gün ərzində icra etmək, əslində bizim səhər və axşam gündə 2 dəfə daha doğrusu bunu icra etmək, maksimum bir 10 saniyə, 20 saniyə, hətta olsun 1 dəqiqəlik vaxtımızı alır, amma bir ayaq, bir yara əmələ gəldisə, bunun sağalması aylar çəkər və ya bir ayağın olmaması insanın bütün həyatı boyunca bir çətinliyi deməkdir. Burada Hidayət doktorun vurguladığı məqamların içində bir əlavələr də etmək istəyərdim. Çünki ən çox bizim praktik olaraq gördüyümüz xəstələrin ayaqlarını vannaya qoyması, isti vannaya qoyması. Onsuz da bu ayağın hissiyatı yoxdur və onsuz da bu ayaq daha doğrusu zədələnməyə bir meyillidir, dərinin bir quruluğu vardır. Ayaq vannaya qoyulduğu zaman dəri yumşalır. Yumşaldıqdan sonra bu corab geymədiyi xüsusən də halda gəzdiyi zaman kiçik bir sürtünmədən bu yaraların əmələ gəlir. Ümumiyyətlə, statistik olaraq yaraların, ayaq problemlərinin yaranmasının 80% halda minor dediyimiz çox kiçik, əslində gözlə görmədiyimiz bir travmalardır. Yəni, sıradan bir ayağımızın üstündə kimisə keçməsini, maşının keçməsi şərt deyil. Xırda bir sürtünmənin olması, doktorun dediyi kimi dırnağını tutarkən səhv bir qayçının ucunun kiçik bir zədələnmənin olması birbaşa ayaq probleminə gətirəcəkdir. Bu, istər qış üçün, istər yay ayları üçün diabetik ayağın qorunmasının yəni, önəmli cəhətləri var. Qışda əlbəttə ki, doktorun dediyi kimi ayağın sobanın yanına qoymaq və yaxud dediyimiz kimi qaynar suyun içərisində qoymaq və ya müxtəlif spirt tərkibli kompreslərin istifadə olunması, sanki ayağı qızışdırmaq adıyla və bu ayaqlarda hissiyatsızlığın olması nəticədə bir növ ayağı qorumağa çalışmaq əslində qorumaq deyil də zədələnməyə səbəb olmaq yaradır və qarşıda üzü yaya gedir, yay ayları üçün xəstələrin ən çox qumda gəzmək və bildiyimiz kimi qumun içərisində istər böyük, kiçik daş qırıntıları ola bilər və ya şüşə qırıntıları ola bilər və ya qumun özünün qaynar olması, yekunda isə bu ayaqlarda yanıqların, yaraların əmələ gəlməsinə başlıca səbəbdir. Ona görə də əgər xəstələr, bir daha deyirik, ayaq baxımını, ayağa qulluğu düzgün icra edərsə, 80% biz yaraların əmələ gəlməsini və bəli,
karşılanmış olarak. Dedikleriniz eyni zamanda kış fəslində keçərlidir. Yay fəslində doğru deyirsiniz. Yəni ayaqyalın gəzmək dənizdə, qumda gəzmək doğru olmadığı kimi kış fəslində bu insanın ayağı donmaya meyilli olur. Yəni deyək ayaq adi bir deyək soyuqdan xəstənin nazik bir ayaqqabı da ayağı don vura bilər. Ona görə bunlar çox mütləq yumşaq, rahat, dəri, çəkmələr geyinməlidirlər, nazik çorab geyinməməlidirlər, yəni daha ayağına diqqət etməlidirlər. Yəni isti saxlamalıdırlar həmçinin. Yəni bunun özü çox önəmlidir ki, qış fəslində xırda bir deyək adi insanlara fərqli olaraq diabetli xəstənin ayağına don vura bilər. Bunu soyuq fəslərə diqqət etmələri düşünürəm ki, çox önəmlidir. Bir də əlavə etmək istəyərdim diabetli xəstələr adına. Əlbəttə ki, hamı kəsin bildiyi məsələdir, siqaret zərərdir, alkoqol zərərdir, amma bilirsiniz, bunların bir də açıqlaması vacibdir. Alkoqol istifadəsi, diabetli xəstələrdə alkoqol istifadə etdiyi zaman bir, diabetin kontrolu çətinləşir. İkinci bir məsələ, xronik olaraq alkoqol istifadəcilərində B12 vitamininin sorulmasının pozulması hesabına, onsuz da bunlarda bir neyropatiya var, onsuz da bunlarda sinir hissiyatsızlığının yaranması var və bir də alkoqol uzun müddət alkoqol istifadəsi nəticəsində hissiyatsızlıq daha da artır. Bu isə diabetik ayaq yaralarının əmələ gəlməsinə başlıca səbəblərdən biridir. Şərait yaradır yəni. Dəyət doktor, diabetik ayaqda endokrinolog nə etməlidir və nə etməməlidir? Ülviyyə xanım, çox gözəl sual verdiniz. Hətta bu sual əsasında mən bir mühazirə də oxumuşdum. Bizim diabet ayaq iki qrupumuz var. Biz hər ikimiz o qrupun üzvüyük, həkimlər üçün. Burada hər kəsin öz yeri olmalıdır. Nəyə ki, endokrinolog, hətta cərrah olsun, hətta neuropatolog olsun, digər ixtisas həkimlər olsun, hər kəs öz işini görməyə çalışmalıdır. Biz endokrinolog olaraq elə etməliyik ki, diabetik ayaq sindromu heç olmasın və xəstəni buna motivasiya etməliyik. Çünki diabetik ayaq sindromu olan xəstə cərrahdan öncə bizim xəstəmizdir və ilk öncə bizə gəlir. Yəni, bu xəstəni ilk öncə İsmail doktor gələ müraciət edən xəstə mütləq şəkildə bir endokrinologu vardır. İlk öncə cərraha getməz bu xəstə. Yəni, burada hansısa bir təlim əsikliyi olmuşdur ki, xəstə yarav olmuşdur. Çünki bunu qarşılanmaq mümkün idi. Ya xəstə özünü məsul istəyibdi, ya həkim bunu yetərli zaman ayırıb başa salmayıbdı və s. Yəni, xəstənin hər zaman periferik nəbzlərinin müayinəsini, xəstənin ayağına baxmağımız, ən azı soruşmağımız, ayağına bağlı şikayətiniz varmı, yoxmu? Dediyimiz, söylədiyimiz qulluq qaydalarına xəstəyə corab seçimi, ayaqqabı seçimi, dırnaqların kəsilməsi, ayağa qulluq qaydalarına xəstəyə öyrədib başlamamız lazımdır. Çünki xəstə indiyətən həyatını belə yaşayıbdır, deyə bəlli bir 50 yaşda, 60 yaşda diabet olubdur. İndi də belə davam etməməlidir. Artıq bir risk qrupuna girdiniz. Bu sizin ürəyiniz üçün, gözünüz üçün, böyrəyiniz üçün şikayətlərin əlavə, sizin üçün əlavə bir problem yaradır. Çünki siz diabetik ayaq problemi üzləşib, ayaq amputasiyası olabilirsiniz. Bu baxımdan ayağınıza gözünüz kimi baxmalısınız. Biz bunu xəstəyə öyrətib deməyimiz lazımdır. Profilaktik tədbirlərə başa salmaq, öyrətmək, bunu hər zaman xəstəyə xahiş etmək, xatırlatmaq və onu nəzarət etmək bizim ilk işimizdir. Xəstənin ümumi sağlamlığı naminə qan şəkərini kontrolda salmağı da təbii ki, endokrinoloqun işidir. Biz xəstədə hansısa bir yara filan görürüksə, bunu ləngitmək, əgər həkim bununla xəbəri varsa, mütləq şəkildə xəstənin bu fəsadlardan ciddi xəbərdar edib, vaxtında cərraha və uyğun ayaq mərkəzinə göndərməmiz lazımdır. Bunun tərsində söylədiyiniz suala uyğun olaraq, biz xəstəyə deyək antibiotik təyini, yaradan yaxma götürülməsi, əkmə götürülməsi, hətta daha irəli gedərək yaranı belə debridman etmək, nə bilim, araşdırmaq, orada nəsə belə deyim, nümunələr almaq, bu kimi işlər sarğı qoymaq, bu artıq bizim işimiz deyil. Biz terapevtik, yəni terapevtik ixtisasa sahibik, biz cərrah deyilik, hər birimizin bir limiti var. Bu xəstələr əməliyyatdan sonra da onsuz da diabet xəstəsi xəstəliyi həyat boyu davam edəcək bir xəstəlikdir və bu xəstələr ömür boyu kontrol tələb edir və cərrahiyyə burada bir addımdır, bir növ xəstənin bir mərhələdir. Xəstə bu mərhələdə cərraha müraciət edir, vaxtında müalicə olursa, cərrahi yardımı alırsa, təbii ki, müraciət edən xəstənin hər birinin ayağı kəsilmir. Vaxtında müraciət edəndə xəstənin həyatını, ayağını qurtarmaq da təbii ki, mümkündür. Bu xəstələrin vaxtında göndərilməsi, bu işin belə deyim də orqanizasiya olunması təbii ki, həkim endokrinoloq işidir. Biz öz üzərimizə düşən vəzifəni etməliyik, xəstəyə doğru eğitim verməliyik, müalicəsini doğru aparmalıyıq, vaxtında cərraha yönətməliyik və bu xəstələrin həyat boyu ayağa qulluq qaydalarını hər gəlişdə düşünürəm ki, xatırlatmalıyıq. Bu bizim çox önəmli bir şeyimizdir. Çünki yenə söylədiyim kimi, ayaq amputasiyalarını, xəstəxana yatışlarını, ən böyük şəkərli diabetin müalicəsində maliyyə məsələlərini, yer tutan məsələ məhz diabetik ayaq sindromudur. Biz bunun profilaktika ilə, təlimlə qarşısını ala bilərik. Dərd doktor, diabetik ayaqla bağlı son tövsiyələriniz? Təşəkkür edirəm. Bəli, bu çox geniş bir mövzudur. Komanda işidir. Multidisiplinar yanaşma tələb edən bir işdir. Şəkərli diabet xəstəsinizsə, hər biriniz diabet ayaq xəstəsi ola bilərsiniz. Amma olmamağınız da mümkündür. Bu daha çox sizin özünüzdən, ayağınıza qulluq qaydalarından, təliminizdən asılı olacaq bir işdir. Əgər bir problem varsa da, mütləq şəkildə özünüzü işin ustalarına etibar etməlisiniz. Ləngitməyin, əgər hansısa bir yara görürsünüzsə,
mütləq şəkildə bu təlimlə qarşılanıla bilən bir ağırlaşma olduğu üçün elə eləyin ki, hər zaman biz sizə ayağınıza sağlıq, əlinizə sağlıq deyək və həqiqətən bu verilişi gündəmə gətirdiyiniz üçün sizə bir daha təşəkkürümü bildirirəm. Çox sağ olun. Çox sağ olun, çox təşəkkür edirəm. Diabetik ayaqla bağlı son tövsiyələriniz doktor sizinlə. Bizim diabetik xəstələrə elə ilkin istər müraciətdə, istərsə də elə son olaraq yara sağaldı və sağollaşdığımız məqamda belə xəstələrə ən başlıca tövsiyəmiz odur ki, pəhrizini saxlasın. Çünki pəhriz saxlamadan nə endokrinoloqdan fayda görmək mümkündür, nə kardioloqdan fayda görmək mümkündür, nə də cərrahdan. Yəni, xəstənin bir həyat tərzi dəyişikliyi əslində bunun müalicəsinin və xəstənin profilaktikasının ən başlıca amillərindən biridir. Əgər xəstə pəhrizini saxlayarsa, vacib məsələ odur, o zaman endokrinoloqa müraciət edər və əgər ayaqda bir yara əmələ gəldisə, hesab edək ki, həkiminin dediklərini edəcəksə, yaraya nə vur, nəyi vurma, yəni bunu edəcəksə, o zaman cərraha müraciət eləsin. Və ayaq dediklərimizə bir qısa xülasə olaraq desək ki, bir daha dedik, diabetik ayaq problemləri diabetin qarşısı alına biləcək fəsadıdır və 80% halda minor travmalardan başlayır. Demək, biz yaraların qarşısını əgər komanda olaraq yanaşsa, xəstələri maarifləndirsək, 80% halda ayaq yarasının qarşısını almış olarıq. Gün 24 saat evdən çıxmadan həkim müayinəsi və analizlər təcrübəli və dinamik tibb heyəti ilə birlikdə evinizdə laborator analizlər, diaqnostik müayinələr, ultrasəs müayinəsi və Doppler, rentgen, eho, kardioqrafiya, elektrokardioqramma, Holter müayinəsi, fizioterapiya, psixoterapiya və s. Uzun müddət xəstəxana növbələrində gözləməyə vaxtı olmayan və körpəsi olan valideynlər vaxtlarına qənaət etmiş olur. Sağlamlığı sərbəst hərəkətinə manilər törədən pasientlər, fiziki məhdudiyyəti olan şəxslər, yaşlı insanlar evdən çıxmadan müayinə oluna bilirlər. Pasient ona təyin olmuş ultrasəs müayinəsinin onun üçün rahat və əlverişli olan ev şəraitində keçir. Zəng etmək sizdən, xidmət bizdən. 051-490-04. Çox sağ olun, çox təşəkkür edirəm gəldiyiniz üçün. Xatırlatmaq istəyirəm ki, bugünkü mövzumuz diabetik ayaqdır. Qonaqlarımızı da bir daha təqdim etmək istəyirəm. Həkim endokrinoloq Hidayət Məmmədzadə, çox sağ olun, doktor. Təşəkkür edirəm. Çox təşəkkür edirəm. Digər qonağımız cərrah fleboloq Əskərov İsmail doktor. Təşəkkür edirəm. Çox sağ olun, çox təşəkkür edirəm gəldiyiniz üçün. Sağ olun, salamat qalın.